Xitay İslam Həmkarlıq Təşkilatının közünü boyumaqda. Xitay rejimi İslam dünyasının közünü boyaş üçün 19. Avqust İslam Həmkarlıq Təşkilatının bir ömekini təklif qılıb, Şərqi Türkistanı ziyaret qıldırdı. Xitay Təşviqat Orqanı atalmış Şincan gizitinin bu vaxtdaki xəbirdə bildirilikcə, Xitay rejimi Cibuti'nin İslam Həmkarlıq Təşkilatıdaki vəkili Məzkur Öməknin başqı Ziyauddin Baməxrəmənin yetəkçilikidiki ömekini 19. Avqust Şərqi Türkistanı ziyaret qıldırışqı başlaqan. Mezkur ömek 21 devletin İslam Həmkarlıq Təşkilatında turuşluq daimi vekilleri ve təşkilat katibat başkarımızının 5 əməldarından tərkib tapqan. Ziyaretinin 5-də atılmış Uyğur Abdunum rayonluq partiya komitetinin sekretari Maşın Röy, atılmış Uyğur Abdunum rayonunun qorçaq rəisi Erkin Tunuyaz, Xitay Taşqı İşlər Ministrliyinin bir qısım əməldarları, şundaqla qorçaq əməldarlarından İzzat Əhməd, Abdurəqib Tümörniyaz qatarlıq İslam Həmkarlıq Təşkilatı vekilleri ömekü bilen görüşüb yığın açqan. Arkadan Xitay rejimi vekiller ömekine tuncu bulup Ahtun nahiyesindeki bir kısım bazarlarını Çuncongchun kiyim keçek zavutunu ziyaret kıldırıp bu oranını Xitay rejiminin yardım bilen kurulgan rayon deb tunuşturgan. Şundakla ziyaret ömekine aldın tayalangan Kırgız kenet ahallarının üyüde kütü algan. Xitay haberlerde kayıt kılınışça ziyaret ömekideki İslam Həmkarlıq Təşkilatı katibat başkarımızı Saudi Arabistan, Gambiya, Mauritaniya ve Pakistan vekilleri ziyaretten kin Xitay'nın kütkünü boyunca bildirilip, Xitay bilen İslam Həmkarlıq Təşkilatı dünyanı tiniş birge ötüş muhiti bilen təminləb, alaqa ve münasibette ülge tikledi. Xitay Şincan'daki xalqını zoravan terrorluq ve malmançılıq ve korkunuştan kutuldurup, mühim ve bəxtlik hayatı eriştirdi. Nəhmeydan ziyareti uxuşmasını tükütüşke paydalıq digen. Xitay rejimi yıqınqı yıllardan buyan işgaliyetçi Xitay Komünist rejiminin merkezi ideyası bilen karşılaşıp kilovatkan İslam dini ve onunla itqat kilovatkan Şarkı Türkistan Müslümanlarını, bulupma Uyğurlarını yokteş irqi kırgınçılığa yürgüzüş üçün münasibetlik atılmış kanunlarını tüzüp çıkıp, mecburi icra kılgan idi. Bunun Katar'da 2018 yılından 2022 yılıca bolgan 5 yıl içinde Şarkı Türkistan'da İslam dinini Xitaylaştırışının kanunlaştırılgalıqını elan kılgan idi. Xitay mezkur planga asasen İslam dinine karşı terror siyasetini tez süratte icra kılıvatkan bulup, İslam düşmanlığı planına asasen hazırga kadar 16.000'a yakın mescid çekivetildi ya ki buzuvetildi. Sak kalgan bir kısım mescidler kavakhana, çayxana digendek başka faaliyet sorularga özgertildi. Onun başka dinle alakadar barlıq iş hareketler tuluq çekilengen bulup, xalq İslam'dan pütülleyi vazgeçişke mecburlandı. Xitay rejimi Şarkı Türkistan'da icra kılıvatkan irqi kırgıncılık cinayetini, cümleden İslam'a karşı terör siyasetini xalqara cemiyetin yuşuruşu üçün İslam dünyasının her xil namlar bilen ömek teşkilleb, Şarkı Türkistan'daki sahte sahne meydanlarını ziyaret kıldırıp, xalqın dini ve milli kimlikinin pütülleyi kodulğalıqını, dini erkeliğinin tuluq kapaletki ige ikeliğini car salsa, yeni bir tarafın içki teşviqatı da atılmış İslam dinini xitaylaştırış, dini sosyalizmga masajdırış diyendek sebsiyetler bilen irqi kırgınçılık siyasetini, İslam'a karşı terör siyasetini devamlıq icra kılmaqta. Şarkı Türkistan yaş üsmürler uçuruşçı Manisa şehirde başlandı. Şarkı Türkistanlıq yaş üsmürler uçuruşçı Türkiye'nin Manisa'da başlangan bulup, faaliyet 3 gün devam kıldı. Uçuruşçına Şarkı Türkistan yeni nesil harekete teşkilleyen bulup, faaliyetke 12 yaştan çoğun 120 Uyghur yaş üsmür katlaştı. Uçuruşçı faaliyette 19. Avgust içiliş programması bilen başlangan bulup, 22. Avgustça devamlaşırken. Uçuruşçı faaliyette Uyghur yaş üsmürler arasındaki mihir muhabbetini küçeytiş, onlarının kilerçekte Şarkı Türkistan davasıyla ilgi çıkıdığan an ve düşüncede terbiyelinişke türkü buluş məxsisi de uğurlaştırılgan. Faaliyet su üzüş, futbol, voleybol, okya itiş ve türlük milli uyullar, şundakla Şarkı Türkistan tarixiga münasibetlik lisiyelerini öz içi alıdıkken. Uçuruşuş faaliyetinin ikinci günde Türkiye Yaşlıq ve Tenterbiye Ministerliğinin Muavin Ministeri Enes Emin Oğlu Efendi yaş üsmürler uçuruşuşuna ziyaret kıldı. Bu jarayonda Şarkı Türkistanlıq yaş üsmürler bilen kızgın paranlaştı hem de onların bu xil kızgınlığını maqtadı. Növbette Şarkı Türkistan yaş üsmürler uçuruşuş faaliyeti özüre söhbet, münazire, tentrebiye faaliyetleri bilen devamlaşmaqta. Mecburi emgek məhsulatları Avrupa'ya devamlıq axmaqta. Xitay rejimi Şarkı Türkistan'daki irqi kırgıncılık cinayeti sebeplik, xalqaralıq besim ve türlü cezalarga uçuravatkan bozumu mecburi emgek məhsulatları, bulan talan kılıngan baylıqlar devamlıq Şarkı Türkistan arqılıq çet elge tuşulmaqta. Cümleden Şarkı Türkistan'dan Avrupa'ya bardığan növetçi poiz aldınkı 10 yılda cem'i 8000'dan artı qatnıqan. Xitayning Şarkı Türkistan'daki təşviqat organı Tengrita Torunan bu vaxtdaki xəbirde məlum bolışça, yıqınqı 10 yıl içinde Cıngcu Şarkı Türkistan Avrupa növetçi poizi cem'i 8000'dan artı qatnıqan bulup, yıldan yılğa iş mangan.
Mezkur liniyada 2013 yılı bütün yılda 13 nöbetçi poyiz katnagan bolsa, bu yıl pekat aldınkı aydıla 325 nöbetçi poyiz katnagan. Toşulgan mallarının türü bolsa 10,000 xıldan aşkan. Xitay rejimi xalqaralı jaza ve bisimlarga karamay, bir tarafdan Şarkı Türkistan'daki mecburi emgektin gayet zor menfaatke erişse, yeni bir tarafdan Şarkı Türkistan'dan çigra evzelligiden paydalanıp, mecburi emgek mahsulatlarını tömür yol liniyası arkalık Avrupa, Otur Asya devletlerine yetküzgen. Bu arkalık aviasiya transportunun kımmet, dınız transportunun aslı buluşta kemçilikiden egip ütüp, tıxım köp payda ve evzellikke erişken. Xitay'nın gayet zor kariz meselesi kaydedin baş götürdü. Xitay iqtisodining o'sishiga egishib, g'oyat zo'r qarz masalasini qaytadan kishilarning diqqatini qo'zg'ashga boshladi. Xalqaro pul fondi tashkilotining doklad qilishicha, 2027 yilga borganda Xitoyning qarzi GDPga nisbatan 150% ga yaqinlashishi mumkin ekan. Fransiya xalqaro radiosining bu vaqtdagi xabarida bildirilishicha, nochar iqtisodiy vaziyatga duch kelish masalasida nurg'un kuzatuvchilar Xitoyni jiddiy xomchot qurolni dalil ishlatishga chaqirgan, ammo Xitoy rejimi bunda hal qilish chorasidan ehtiyot qilib kelgan. Xalqaro pul fondi tashkilotining bu yil 2-oydagi doklatiga asoslanganda, gerçi Xitoy markaziy rejimining qarzi o'tgan 5 yilda bir qatlangan bo'lsa-mu, ammo u yanada GPSdagi nisbatan 25% dan tuvan bo'lgan. Diqqat qilishga arziydigini shuki, mazkur qarzlar yerlik rejimlarning qarzi, yana kelib yushurun qarz ekan. Ular ul aslahalarni mablag' orqali yurishtirish uchun doim planlangan pul muomila vositalarini ishlatgan. Xalqaro pul fondi tashkilotining doklatida bildirilishicha, 2023 yili yerlik rejimlarning mablag' yurishtirish subsidiyasining qarzi 9 trillion yevroga yetishi mumkin ekan. Bu Xitoyning ichki ishlab chiqarish umumiy qiymatining 20% dan ko'prakini egallaydi ekan. Agar plandan sirt bo'lgan boshqa alohida hukumat mablag'ini qo'shganda, Xalqaro pul fondi tashkilotining mo'ljallashicha, Xitoyning qarzining ichki ishlab chiqarish umumiy qiymatidagi nisbati 120% dan ishib ketadi ekan. 2027 yilga borganda bo'lsa, bu nisbat 150% ga yaqinlashar ekan. Amerika Xitoyning 27 shirkat organiga qaratgan jazoni amaldan qoldirdi. Amerika savdo ministrining Xitoy ziyorati yaqinlashayotgan bir paytda, Amerika hukumatı Xitoyning 27 shirkat organiga yurgizgan jazoni amaldan qoldirdi. Amerika ovozining xabarida qayd qilinishicha, Amerika savdo ministrligi 21 avgust mazkur qarorni e'lon qilgan bo'lib, Xitoyning 27 shirkat organi tasdiqlashdan o'tmaganlar tizimidan chiqarib o'tilgan. Buning ichida Xitoyning pantexnika shirkatlaridan boshqa yana 2 Xitoy universitetimi bor ekan. Tasdiqlashdan o'tmaganlar tizimiga kirgizilgan shirkat yoki organlar Amerikaning shirkat yoki organ tashkilotlaridan mahsulot sotib olmoqchi bo'lsa, chuqum Amerika savdo ministrligiga ijozatnoma iltimosi sunishi kerak ekan. Aksincha bo'lganda qonunga xiloflik qilgan hisoblanib jazolandi ekan. Amerika savdo ministrligi bu vaqtdagi bayonotida tekshirish orqali mazkur shirkat organlarining qonunlik va ishonchli ekanligini jazolashtirganligini, bu sababli jazo tizimidan chiqarilganligini qayd qilgan. Xitoy taraf bo'lsa Amerikaning bu qarorini qarshi olganligini bildirgan. Bildirilishicha, Amerika savdo ministri Gina Raimondo Xitoy savdo ministri Wang Wentaoning taklifiga asosan 27 avgustdan 30 avgustgacha Xitoyda ziyoratda bo'ldi ekan. Amerika davlat bexatarlik masalasi Jing Sulayman Amerika savdo ministrining Xitoy ziyorati haqida to'xtalib, Amerikaning Xitoy bilan iqtisodiy aloqani uzish yoki Xitoyning iqtisodiy taraqqiyotini jazolatish niyati yo'qligini, balki xatani azaltishni maqsad qilganligini ta'kidlagan. U Amerika bilan Xitoyning navbatda keskin raqobatlashayotganligini, ammo keskin raqobat jarayonida quyuq diplomatiya orqali kontrol qilib, raqobatning to'qinishga aylanib ketishining oldini olish kerakligini bildirgan. Amerika Tibet siyosatiga chetishliq Xitoy amaldorlariga viza cheklamasi ijro qildi. Amerika hukumatı Xitoyning Tibetdagi assimilatsiya siyosati sababli bir turkum Xitoy amaldorlariga viza cheklamasi ijro qildi. Amerika ovozining bugungi xabarida bildirilishicha, Amerika hukumatı navbatda vazifa o'tayotgan yoki sobiq Xitoy amaldorlariga yangidan viza cheklamasi e'lon qilgan. Buning sababi mazkur Xitoy amaldorlarining yotoqlik maktablardan milliondan ortiq Tibet o'smirini majburiy assimilatsiya qilish jinoyatiga qatnashganligi ekan. Amerika Tashqi ishlar ministri Antony Blinken 22 avgust e'lon qilgan bayonotida Xitoyning majburlash siyosatining Tibet yosh avlodlarining o'zgacha til, madaniyat va diniy an'analarini yo'qotishni maqsad qilganligini o'tirg'i qo'ygan. Biz Xitoy doirlarini Tibet va Xitoyning boshqa joylariga o'smirlarni doirlar boshqurishdagi yotoqlik maktablarga majburiy sulashni oxirlashtirishga, shundaqla bostirish xarakterlik assimilatsiya siyosatini to'xtatishga chaqiramiz degan. Amerika tashqi siyosatiga ko'rinarlik og'ir ta'sir ko'rsatishi mumkin bo'lgan chet elliklarning Amerikaga kirish vizasiga erishilmaydiganligi bekitilgan. Amerika tashqi ishlari ministrligining bayonotisi shaxsiy viza arxivining maxfiyatligini saqlash sababli viza cheklamasining ta'siriga uchrag'an Xitoy amaldorlarining ismini oshkorlashni rad qilgan.
Mezkur bayanatçı bugün ilan kılgan vize çekilmesinin növette vazife ütevatkan ya ki sabık Xitay emellerlerine öz içi aldıqalıqını, ulanın başka milletlerdeki dini ve menevi ibadet bilen şoğullanguçlarını, az sallıq millet əzərlərini, oxşumağan pikirdikilərini, kişilik hüquq qoğduğuçilərini, jurnalistlərini, əmgək təşkilliqçilərini, puxravi cəmiyyət təşkilliqçilərini və tiniş nəmayiş qılğıçilərini bastırılğan siyasət və hərəkətlərə çetişliq ikənligini təkidləyən. Germaniya Xitayğa qaratqan siyasətini özgərtidiganlığını bildirdi. Germaniya Taşqı İşlər Ministri Xitayının dünyada ortaq yaşayış məsələsinə xiris şəkilləndirilgənligini, Germaniyanın Xitayğa qarata siyasətini özgərtidiganlığını təkidlədi. Fransiya Xalqara Radiosunun xəbərində bildirilmişcə, Germaniya Taşqı İşlər Ministri Annalena Baerbock 22 avqust Avstraliya Aql Amri Lori İnstitutunda sözügən silliq nutquda Avstraliyanın Xitayının iqtisadi cəhətin məcburlaş qılmışlarıqə baş əgmək qarşı turğanlıqını maqtıqan və qarib əllərinin bunundan sabaq aldıqanlıqını təkidləgən. Baerbock Avstraliya başdan keçirgən Xitayının iqtisadi bastırışı Germaniyanın Xitay siyasətigə təsir göstərkənlikini əskərtib, Xitay allıbırın özgərdi. Bu səbəblik bizim Xitayğa qaratqan siyasətimizmə özgürüşü kerak degan. O yana Hindi Tinich Okean rayonunun Yevropağa nisbətən iqtisadi cəhətin intayın mühim ikənlikini, şundaqla Tayvan boğazının növətki halatını özgərtişkə urunduğan hər qanda qılmışını qəbul qılğılı bolmaydığanlığını, Germaniyanın Avustraliya qatarı dövlətləri bilən həmkarlaşıb, Hindi Tinich Okean rayonundakı ciddiçilikni pəsaytıdığanlığını təkidləgən. Baerbock Xitayının iqtisadi məcburlaş usulü arqalıq məqsədə yetəlməyətqanlığını tunub yetişi kerakligini, baş götürüp çıkıvatkan Xitay'nın bir sistemlik rakip ikirlikini, başka devletlerin Xitay'a işinelmeydiğalıqını kayıt kılıp ötken. Çetel adukatlık orulları Xitay'dan çekinişke başıldı. Xitay'nın iqtisadi işe sürütünün astılışı, siyasi vaziyetinin mokumsuzluğu katarlıq sebepler tüpeyildin, köplügen çetel adukatlık orulları Xitay'daki mulazimetlerini kıskartışka, hatta pütülle çekindirişke başlıgan. Amerika Avazı'nın 24 avgust haber kılışça, Yakından beri Xitay'daki iqtisadi çekiniş toğırlı haberler köplep tarqalgan bulup, bu ay Xitay İstatistika İdarisi elan kılgan sallıq məlumatqa asaslanganda, 20 yılgı yakın vaqt içinde Xitay'da tuncu qıtın pul pahalıqı yüz bergen. Şunun bilen birge Xitay rejimi aldıngı ayda yeni yolga koygan casusluğa karıştırış kanunu çet el şirketlerge Xitay'nın kelgüsü terakiyatıdaki turaksızlıqını körsüp bergen. Xitay iqtisadının çekinişi ve siyasi besiminin işçiğe ayışıp, bir kısım danlıq çet el adukatlıq orulları Xitay'daki mülazimetini azaytışqa, köplügen taratkuların alaqadar mənbəllərdən nəqil kəltürüp xəbər qilishçə, xalqara buyca kirimi ən yuqarı xalqaralıq adukatlıq orni Lidhim Witkis bu yıl Şanghaydaki 20 yıllıq işbeceriş mərkizini taqaydıkən, Xitay Ədliyə Ministerliğinin sağlıq məlumatlarına asaslanğanda, Xitayda ticaret qilishqa tizilmatqan çet el adukatlıq orullarının sani 2017 yıldan başlap uda 5 yıl izcil azayğan. 2017 yılı 244 çet el adukatlıq orni Xitayda işxanı qurğan. Ama bunların sani 2018 yılı kelgende 230'a, 2019 yılı kelgende 225'e, 2020 yılı 2017'e, 2021 yılı kelgende bolsa 208'e çüşüp kalgan. Bu yıl 14 iyun elan kılınan sağlık malumatı malum buluşça, çet el adukatlıq orunlarının Xitay'daki işbeceriş oranı 205'e çüşüp, 5 yılda 39 oran Xitay'dan çekinip çıkıp ketken. Xitay İslam düşmənliyi siyasətini hər xil bahanələri bilən icra qılmaqda. Xitay ərəb üslubudakı məscidlərini Xitay üslubuna özgərtiş namında İslam düşmənliyi siyasətini davamlı icra qılmaqda. Amerika Avazının 23 avqustdakı xəbərində bildirilmişcə, Xitayın Beycandakı çox məscid Dodiya məscidinin Xitayca üslubuna özgərtiş qurulışı bu il 4 ayda tamamlanğan bulub, Xitayın bu hərəkəti İslami üslubda silingan imarət və məscidlərinin çoxum Xitayca üslubğa özgərtilişi kerakligini göstərib bərgən. Gözətçilər Xitay rejiminin müstəbid hakimiyyətini möhkəmləş üçün oxşumağan vasitələr işiltib, dinin mövcudluğuna xiris qılıb dini itiqadını yoxutışqa urunuyatqanlığını bildirişkən. Bildirilişçə, Beijing Fangshan rayonu Dodian bazarına caylaşqan Dodian məscidi əzəldən ərəb İslam binakarlıq üslubu bilən tunulub nam çıxan. Ama bu mescidmi bultar Xitay rejiminin İslam düşmanlığı yuşurunğan Arapça uslubdaki imaretlerini özgertiş şamıldan kaçıp kutlanmıgan. Bu mescidini buzup özgertiş kuruluşu 9 ayı yakın devamlışı bu yıl 4 ayda tamamlangan. Hong Kong Shandao Kündülü gizitinin muhbiri yakında nakmeydanı berip, mescidinin əsli Arap İslam uslubuda silingan gümbezinin yuqab ketkerlikini, onun ornuğa Xitay uslubudaki varaq şekilli gümbezinin almaşqallıqını baykagan. Ondan başqa məscidin şimali və cənubi tərəfindəki hilal ay orundulğan iki munar mı çəkilətilgan. Bütün məscid Xitayca üslubda özgərtilgan bulub, məscidin həm yeri sosialistik yadrolu qımmət qarışı,
Kompartiya 20-nji qurultayning ruhini amaliyleştirile, dinini xitaylaştırış yönlişide çın turali digende şuarlar kaplıgan. Xitay aldınqı neçil içide Şarkı Türkistan'da İslam dinini xitaylaştırış planını kanunlaştırıp, veşi vasitler bilen bu kanunni icra kılgan idi. Kiyince bu kanunni Xitaydaki tungan musulmanlarımı asta asta icra kılışka başlıgan idi. Xitay erkek kırgınçılık siyaseti ve İslam düşmanlığı planına asasen, Şarkı Türkistan'daki dinga alakadar bağırlık iş hareketlerine tuluk çekilgenden sırt, hazırga kadar 16 000 yakın mescidini çekip etken ya ki buzu etken. Xitay aldınqı aydı yana məxsus yığın çakırıp, Kur'an'ı kaydedin tercim kılıç, Kur'an'ı konzu ideyesi bilen şerihlep, sosyalizmga masajdırış katalıq rezil planlarını oturğa koygan idi. Xitay LinkedIn arqalıq Angliyanın istihbarat uçurlarını uğurluğan. Xitay istihbarat xadimleri LinkedIn arqalıq Angliyanın mühim istihbarat uçurlarını uğurlaşğa urunğanlığı aşkarlandı. Amerika Avazı 24 Ağustos'ta xəbərdə bildirilmişcə, Angliya Times gəzeti bir təşviriş dokumenti elan qılıb, Xitay istihbarat xadimlərinin 930 milyondan artıq abonentləri bolğan LinkedIn toru arqalıq minləğan Angliya əməldarlarını qolğa keltirüşkə və onları zor miqdarda pul yoki fayda aldığan soda təklifləri bilan təminləş arqalıq Angliyanın dövlət məxfiyyətliyini qolğa düşürüşkə urunğanlığını aşkarlığan. Təşviriş dokumentida bildirilmişcə, Robinjan isimlik bir Xitay istihbarat əməldarı saxta aksiya şirkəti və torbikat qurub, Londondakı danlıq ilmi orqanlar bilan münasibət orundış arqalıq başqalarının onunğa işiniş nisbətini aşırğan. Bu saxta kimlik və şirkət arqalıq Angliya bexətərlik xadimləri, məmurlar, akademiklər və məxfi sağlıq məlumat və soda sahəsində səzgür texnikaya erişə biləcəyən oxucular bilan əlaqə ornatğan. Robinjan'ın hili mikirlik hareketleri yakınki yıllardan bu yan Xitay'nın Angliya devlet menfaatiga karşı icra kılgan en xatalik casusluk hareketlerinin biri deb qarashqa yeterlik iken. Times gazetinin teşhirişiga asaslanganda Robinjan Beijing'deki devlet bexatarlik ministrligida turup Angliya'ya karşı casusluk hareketi bilen şuğullangan. Xabarda qayd qilinishicha Xitay kişili hukuk teşkilatının icraiye emeldarı Zhu Fengsun Amerika Avazı'nın ziyaretini kabul kılıp, özünün mü daim LinkedIn'de casusluk faaliyetlerine ait taleplerini ve LinkedIn'a tevhe yalgın dokulatlarını taşırvalgalıqını, dünyadaki köplügen ictimai alaqa vasitelerinin daim Xitay'nın hücumuğa uçuraydıqalıqını bildirgen. Angliyanın bexatarlik emeldarı bundan ilgiri köp kıtım agahlandırıp, Xitay'nın casusluk hareketleri arqalıq Angliyanın texnikilerine ve tetkikatlarına köz tikerlikine, bu arqalıq Angliyanın soda evzellikini tövaltişke urunğalıqını tekitligen. LinkedIn şirketi bu vaxta ipade bildirip, Torbetki saxta arxivlarını devletler kollagan törlerini ve aldamçılık hesablarını qat'i revişte tazlaşkı vədi bergen. Uyğur yaş xalqaralıq musabıqada çempiyon boldı. Şarkı Türkistanlıq Uyğur Mahir Alişir Ömer Mongoliyanın Ulan Batur'da ötküzülgən 2023 yıllık Şarkı Asiya Yaşlar Tenerket Musabıqısının 200 metrge yügürəş türüde çempiyon boldı. Tanrıta Torunun xəbər qilişçə, 22 Ağust üçtün burun Mongoliyanın Ulan Batur'da ötküzülgən 2023 yıllık Şarkı Asiya Yaşlar Tenerket Musabıqısının ərlər 200 metrge yügürəş həl qılığış musabıqısıda 17 yaşlıq Uyğur Yaş Alişir 21 sekund 29 dəqiqəlik nəticə bilən axırqı pəlligə birinci bulub yetib barğan. Bunun bilən Alişir Ömər tunca qıtım xalqaralıq musabıqının çempionluq səhnisigə çıqqan. Alişir Ömər 2006 ilə Şərqi Türkistanın Bay nahiyəsidə doğulğan. 2022 ilə Onso nahiyəlik 2-ci Uttur Məktəb Yenik Atlantika komandasının treneri və Aqsu Təntərbiyə Məktibinin treneri onun alayidə talantını bayqıqan. Şu yılın axırda atılmış Uyğur Abdunum rayonluq tentərbiyə idarəsinin tentərbiyə məşqi birinci çoğun ətirdigə talınıb, nəticəsi tez sürətdə yuxarı götürülgən. Bildirilikcə, kəsbi məşq qılğınığa yerim yıl bolmağan Əlşir aldı bilən bu yıl 5-ci ayda Xitayda ötküzülgən U18 yenik atletika ləvhə talışış musabıqısı və Şərqi Asiya Yaşlar Tənərkət musabıqısının tallaş musabıqısı da ərlərinin 200 metrəqi yügürəş türüdə çempiyon bolğan həmdə 21 sekund 8 dəqiqəlik nəticə bilən Şarkı Türkistan'daki kuramağı yetken erlerinin 200 metrge yugürüş rekordunu buzup taşlıgan. Bu yıl 6 ayda Xitay memleketlik yenik atletke musabıqsı da uyana 46 sekund 53 dakikalık netice bilen Şarkı Türkistan boyunca kuramağı yetken erlerinin 200 metrge yugürüş rekordunu buzgan. Bildirilmişçe, 21 Ağustos temperatura 8 Celsius gradus bulup o şamalga karşı yugurgen turupma 21 sekund 29 dakikalık netice bilen erişken. 22 Ağustos temperatura 8 Celsius gradus bulup o şamalga karşı yugurgen turupma 21 sekund 29 dakikalık neticege erişken. Musabıqadan keyin Alişir Ündidar arqalıq muhbirinin ziyaretini qabul qilib, kelar qitimliq musabıqada özining rekordini yangilashni ümit qildiganligini bildirgan.
Kanada yana 3 danlıq şirketine Uyghur mecburi emgeke sebeplik teşhirdi. Kanada'nın karxana ziyaret organı Walmart, Hugo Boss ve Diesel katarlıq 3 şirketine teşhirişke başlayan bulup, mezkur danlıq markalar Uyghur mecburi emgekeye çetişlik buluş bilen ayıplengen. Fransiya Xalqara Radyosu'nun bu axtike xavirde bildirilişçe, Bultur 28 ammevi teşkilat birlikte Kanada'nın karxana nazaret organı'a şikayet sunup, Walmart, Hugo Boss ve Diesel katarlıq 3 şirketine Uyghur mecburi emgekeye çetişlik buluş bilen ayıplengen. Ama 3 şirketin hemisi alakadar ayıplaşlarına rad kılıp kalmay, müpettişinin destlepki kademden teşhirişige masi işini rad kılgan. Aynı vaxtta mesul müpettiş bu axtki şikayetki asasen teşhirişine başlaydıqalıqını bildirgen. Kanada Karxana Nazaret Organı yakınki bir işki ay içide Ralph Lauren, Nike ve Sulale Altın Kan şirketi katarlıq xalqaralıq şirketler haqqıda teşhiriş başlagan bulup, bunlar mı okşaş tariqide ayıplengeydi. Kanada Emgek Ministeri bu yıl İyon ayıdaki bayanatta Kanada hükümetinin kiler yılı kanun çıkarıp, Kanada'nın təmirli zinciridiki mecburi emgek məhsulatlarına çekilediğallıqı haqqıda vədi bergeydi.